Gənclər və İdman Nazirliyi ilin yekunları ilə bağlı ənənəvi tədbir keçirib. Nazirlik ilin idman ictimaiyyəti arasında ən yaxşılarını mükafatlandırıb. Azərbaycan Gənclər və İdman Nazirliyi ilə yekun vurdu. Dövlət himninin səsləndirilməsi və ilin yekunlarına həsr olunmuş video çarxın nümayişindən sonra ənənəvi olaraq ilk söz Nazir Azad Rəhimova verildi. Rəhimov bildirdi ki, 2019-cu ildə idmançılarımız beynəlxalq arenalarda 775 medal qazanıblar ki, onlardan da 327-si olimpiya növlərinin payına düşür. Bakıda 63 beynəlxalq yarış keçirilib ki, sözsüz ki, bunların önündə Avropa Gənclər Yay Olimpiya Festivalı gəlir. Nazir bildirib ki, Azərbaycan üçün gələn ildə zəngin keçəcək. İdmançılarımız Olimpiya oyunlarına qatılacaq. Formula 1 yarışları və futbol üzrə Avro 2020-nin 4 oyunu paytaxtda baş tutacaq. Karate üzrə Avropa çempionatı ilə gimnastika üzrə Dünya Kuboku da Azərbaycanda təşkil ediləcək. Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadənin çıxışının ardından tədbirdə növbə ənənəvi olaraq ən yaxşıların mükafatlandırılmasına çatdı. Bir çox nominasiyalarda qaliblərin adları açıqlandı. İdmançılar arasında ən yaxşı adına triatlonçu Rastislav Pesov, yüngül atlet Nazim Babayev, şahmatçı Teymur Rəcəbov, taekvondoçu Milad Beygi Harçeqani, sərbəst güləşçi Hacı Əliyev, qadın güləşçi Maria Stadnik, cüdoçu Rüstəm Orucov, gimnast Zöhrə Ağamirova, velosipedçi Elçin Əsədov, kickboksçu Ramil Aslanov və para taekvondoçu Aynur Məmmədova layiq görüldü. Ən yaxşı idman agentliyi Oxu.az, ən yaxşı idman televiziya verilişləri kanalı ATV, ən yaxşı idman verilişlərinin təşkilatçısı Real TV-dən Mehman Rəsulov, ən yaxşı televiziya verilişləri layihəsi İdman TV-dən İdman Media verilişi seçildi. Tədbirin ardından Azad Rəhimov mətbuat konferansı keçirdi. Ən azı 50 lisensiya hədəfi qoyulduğunu bildirən nazir hazırki duruma görə narazı qaldığı federasiyalara da açıqladı. Hal-hazırda mən lisensiyanın sayıyla razı deyirəm güləş idman növlərindən. Avar çəkmədən razı deyirəm. O da yaxşı hal deyil, sözsüz ki. Daima mən cududan qızıl gözləyirəm. Amma nəysə, gümüşdən yuxarı qalxa bilmirik. O da bir məsələdir, hansında mən toxunmaq istəyərdim. Boksçular, böyük bizim gözəl məktəbimiz var. Amma boksçular da yüksək nailiyyətlər göstərmirlər. Liverpool belə